Zəngilan rayonunda Ağıllı kənd konsepsiyası əsasında yenidən salınmış Ağıllı kəndinə əhalinin köçürülməsinin birinci mərhələsi başa çatıb. Sumqayıt və Abşeron rayonunun Masazır kəndindəki Zəngilan şəhərciyindən 4-cü köç karavanı yola salınıb. Keçmiş məcburi köçkünlər doğma kəndlərinə gələrək mənzillərlə təmin olunublar. Artıq bu kətdə həyat qaynamağa başlayıb, bu kətdə bir canlanma var. İnsanlar günün axşam saatlarında asuda vaxtlarını səmərəli keçmək üçün kəndin mərkəzində qurulan bu istirahət parkındadır. Köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraiti yaşayanlar arasından seçilib və bu zaman köçürülmək üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü ağalı kəndlərinin hər birinin sakinləri var. Buradan çıxanda mənim 18 yaşım vardı. İndi daha 47 yaşım var. Sevinirəm, ata yurduna qayıtmışam. Mən ağa sakiniyəm, amma heç qismət olmamışdı, burada doğulmamışam. Amma yaşlı olsun ki, bugün buradayıq, gəldik. Mövcud qanunvericiliyə əsasən məcburi köçkünlər daimi yaşayış yerlərinə qayıtdıqdan sonra 3 il müddətində dövlətin onlar üçün müəyyən etdiyi sosial müdafiə tədbirlərinə yararlana biləcəklər. 2 mərtəbəli evimiz var, bu bizim ilk evimizdir. Çox gözəl. Oğlumun da bugün ad günüdür. İnşallah burada qeyd eləyəcəyik. Ümumilikdə Ağıllı kənd konsepsiyasına uyğun qurulan Ağıllı kəndinə 4 mərhələdə köçürülən 41 ailə 201 nəfər hər cür şəraitlə təmin olunub. Yeni köçürülənlər onlara yaradılan şəraitə görə dövlət başçısına minnətdarlıqlarını bildiriblər. Yaxşıdır, çox gözəldir. Allah kömək olsun prezidentimizin də. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onların sayəsində biz öz yerimizə, yurdumuza qovuşduq. Deyirikcən gözəldi, ha, evə baxdım, çox xoşuma gəldi. Biz baxırdıq internetdə, televizorda, onu deyiləndən də yaxşıdır. Çox gözəl, əla. Qeyd edək ki, yeni Ağalı kəndinə 4 mərhələdə 41 ailə köçürülüb. Burada yaşayacaq əhalinin məşğulluq, sosial, təhsil, tibb məsələləri müvafiq qurumlar tərəfindən həll ediləcək.